Deməli, bizə verilən cümlə inkardadır və biz bilirik ki, bir sadə cümlədə iki inkar istifadə eləmək olmaz. Isn't inkardadırsa, no one, nobody istifadə etmək olmaz. Və əgər inkar cümləsidirsə, biz some-ın törəməsini də inkarda istifadə edə bilmərik. Nobody, no one və someone çıxacaq. Qalır iki variant, any və anybody. Hər ikisi inkarda istifadə oluna bilər. Heç bir problem yoxdur. Lakin any-dən sonra gərək isim gələydi. Any-dən sonra isim olmadığı üçün baxaq görək nə yazılıb. In the street. Deməli küçədə. Yəni isim yoxdur, məkan bildirir. Küçədə heç kim yoxdur. Deməli ona görə doğru variant olacaq anybody. Əgər burada hər hansısa bir tək isim olsaydı, bu zaman any-dən istifadə etmək olardı. Lakin isim olmadığına görə doğru variant anybody-dir.